Azərbaycanda koronavirus pandemiyasının qarşısını almaq məqsədilə Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəllabat şəhərləri və Abşeron rayonunun ərazisində sərtləşdirilmiş karantin rejimi 5 iyul saat 06:00-dək tətbiq olunub. Nazirlər Kabineti yanında operativ qərargahın brifingində isə karantin rejiminin 2 həftə artırılması ilə bağlı fikirlər və rəylərin mövcud olduğu vurgulanıb. Sosial şəbəkələrdə karantin rejiminin daha da sərtləşdirilərək komendant saatının tətbiq olunacağı ilə bağlı fikirlər yer alır. Mövzu ilə bağlı millət vəkili Naqif Həmzəyev açıqlamasında gücləndirilmiş karantin rejimindən daha qəliz və çətin bir halın olmasına ehtiyac yaranmadığını qeyd edib. Sosial şəbəkədə bu tip şayələr çox yayılır. Hazırda gücləndirilmiş karantin rejimi zamanı vətəndaşlarımız SMS icazə alaraq öz işlərini həll edə bilirlər. Bundan da qəliz və çətin bir halın olmasına ehtiyac yoxdur. Sadəcə olaraq insanların məsuliyyətli olması üçün maarifləndirmə işlərini gücləndirməliyik ki, avqust ayının birinə qədər yoluxma sayının azalmasının şahidi olaq, deyə Naqif Həmzəyev bildirib.